Ən son xəbərləri dinləmək üçün Global Xəbərə abunə olmağı, videoyu bəyənməyi və sonda öz fikirlərinizi bildirməyi unutmayın. Ermənistan Siyazan, Qəbələ və Kürdəmələ ballistik raket zərbələri indirib. Yeni sabah az Azərbaycan Müdafiə Nazirliyindən istənilən xəbər verir ki, oktyabrın 22-ci səhər saatlarında Ermənistan ərazisindən Azərbaycan ərazisi əməliyyat taktiki raket kompleksindən ballistik raketlərlə atəşə tutulub. Düşmən tərəfindən saat 07:00 radələrində Siyazan rayonu istiqamətində 3 raket, saat 09:00 radələrində Qəbələ rayonu istiqamətində 2 raket və Kürdəmir istiqamətində isə 1 raket buraxılıb. Ermənistan silahlı qüvvələrinin hədəfi dinc əhali və mülki infrastruktur olub. Düşmən raket hücumu nəticəsində tələfat yoxdur.